İşğalçı Rusiya ordusu Svetogorsk ərazisindəki mövqelərini ataraq qaçıb. İşğalçıların mövqeyini silah-sursatla birlikdə ələ keçirən Ukrayna hərbiçiləri görüntülərə şərh verərkən bunları deyib. Ruslar həmişə olduğu kimi qaçırlar və çox pintidirlər. Полосали, вот так вони жили. Ось нам все. Ось все. Купа запалів. Ой, тому ти цілі, так? Так, цілі, цілі. Знов супаї. Ніхто стріляється. Гранати.